Salam əziz dostlar. Bu gün sizə bir video haqqında danışacağam. İlişqə haqqındadır. İlişkilərdə sizə mutsuzluq verən, sizə xoşbəxtlik verməyən, sizə xoşbəxtlik verən. Məsələn, biri ilə təzə tanış olmuşsunuz. Məsələn, onun hansısa bir xarakterini bəyənmirsiniz. Məsələn, cimridir, anasına çox bağlıdır, sizi yarqılaya bilər, susuya bilər. Bu müvəqqəti bir durumdur. Bir müddətdən sonra sizin üçün həmin adam xoş, xoş gələcək. Çünki hər şeyə təşəkkür etmək lazımdır. Həmin insana təşəkkür elədikcə ə, artır. Ə, ya da necə deyim, ta ki sizin o ondan ilişginiz tutmadı və siz onun yanından çıxıb gedə bilərsiniz. Həmin insanı tərk eləsiniz, daha yaxşı olar. Çünki ə, tərk eləsəniz, onun neqativ belə ə, necə deyim, ə, sizə toxunmaz, ə, yəni qırmızı bir nöqtə var, yəni qırmızı bir çizgini keçməməlisən. Yəni qırmızı bir çizgini ə keçməsan həqiqətən həyatında bir çox mutluluğa, bir çox e, böyük əsərə sahib ola bilərsən. E, buradan da lider akademiyə öz təşəkkürümü eləyirəm. E, Anamada öz təşəkkürümü eləyirəm. Həqiqətən onda böyük bir rolu var. Lider Akademiyanın rəhbəri Mahmud Məmmədov'a da təşəkkür edirəm. Siz də Lider Akademiyanın bir çox videolarından faydalanıla bilərsiniz. Siz də öz yorumlarınızı mənə yazarsınız.